Allah bütün şəhidlərimizin məkanlarını cənnət eləsin, yurtları şad olsun. Bu günləri biz Kütlər kəndindəyik. Demək Heydər Əliyev adına burada Rasim kişi, Rasim ata bağ sahiblər hər il də buradan meyvələrdən yığıb şəhid ailələrinə ehsan olub faydalanılır. Allah sizi var eləsin, əlinizdə var olsun. Çox sağ olun, sizə təşəkkür edirik. Bu işləri görmüşsünüz, böyük işlərdir, böyük nailiyyətdir. Sağ olun, təşəkkür edirik. Demək olar ki, bunun Ağcabədi rayonunda ilk dəfə təşəbbüsü mən irəli sürüb və bu bağı mən salmışam. Ulu öndərimiz Heydər Əliyevin adına. Allah ona rəhmət eləsin, məkanı cənnət olsun. Davamçılara da can sağlığı, uzun ömür arzu edirəm. 5 ildir ki, bu bağ biz həmişə sizinlə kanalı, bir il Aran TV gəlib çəkib Ulu Öndərin ad günündə aparıb şəhid və qazi ailələrinə faydalanır. Hər il də demişəm, gəlin təmənnasız olaraq aparın istədiyiniz şəhid ailələrini istəyir yetimlər evinə fayalaya bilərsiniz. Halal xoş olsun, çox sağ olun, var olun, siz əziyyət çəkib bu şəhidlərimizin əziyyətini çəksiniz. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin və bu qədər.